Ben özüm dövləti vəzifədə olarkən İranın Ermənistana sülh göndərdiyini və hətta biz mərhum Heydər Əliyevlə birlikdə Horadiz düzündə əskərləri belə deyək, orada yerləşdirilmiş əskərlərimizi bir növ təftiş etməyə gedərkən və o zaman Azərbaycan prezidentinin həmin bölgəyə gəlməsi haqqında xəbəri Ermənistan tərəfə uçurdular. Aha. Və Ermənistan Heydər Əliyev sərhəd belə deyək təkcə qərargahda deyil, qərargah təlimlərinə deyil, həm də əskərlərlə görüşüb, onlarla eləcə də komandirlərlə görüşüb, onların əhval-ruhiyyəsi ilə tanış olmaq fikrinə düşdü və beləcə biz qazılmış xəndəklərlə, qazılmış istehkamlarla sərhədlərin arasında gedərkən o zaman bizim başımızın üzərindən bir mərmi vıyıltı ilə keçərək cəmcün vətəni 10-15 metrlik bir məsafədə yerə düşdü, amma xoşbəxtlikdən partlamadı. Görünür, həm Heydər Əliyevin, həm də onunla birlikdə bu bölgəyə gedən adamların anası namaz üstəymiş və Heydər Əliyev özünü itirmədən dərhal göstəriş verdi ki, o mərmini zərərsizləşdirin, yəni onun içərisindəki partlayıcı hissəsini çıxarın və harada istehsal olunduğunu öyrənməyə çalışın. Məlum oldu ki, İran istehsal olan mərmidir və öz də həmin mərmi ilə birbaşa ölkənin başçısının, prezidentinin onun ətrafında olan adamları hədəf alaraq atmışdılar. Mən bu məsələnin təfərrüatına getmək istəmirəm. Bunun sonradan araşdırıldı və İran tərəfinə sübut edildi ki, o Ermənistana silah göndərir. Üstəlik də işğal edilmiş ərazilərdə, Xudayfərin körpüsü ətrafında biz orada İranda rəsmi səfərdə olarkən Rəfsanjani, o zamanki prezident, həyasızcasına irad etdi ki, biz burada Ermənistanla razılaşmışıq və Xudayfərin körpüsü ətrafında həm su elektrik stansiyası, həm də böyük su bəndi tikmək istəyirik Araz çayının üzərində. Birincisi, Xudayfərin tarixi abidədir. O abidə də suların altında qalmalı olacaq. İkincisi, o torpaqlar müvəqqəti işğal edilibdir. O torpaqların əsl sahibləri var. Onlardan xeyir dua alınmamış, razılaşdırılmamış bir tikindir. Sözsüz ki, çox böyük qanımızı qaraldan hadisə oldu. Heydər Əliyev dərhal danışıqlar stolunun arxasından durdu və danışıqlar kəsilir, biz geriyə qayıdırıq deyə Rəfsanjaniyə fikrini bildirdi və təyyarənin hazırlanması haqqında göstəriş verdi. Sonradan bunun sifəti zadı dəyişdi və bunlar o qədər riyakar və ikiyüzlü adamlardı ki, ayağa durdu Heydər Əliyev və dilə tutmağa çalışdı və yaxşı biz həmin qərardan imtina edirik, orada heç bir tikinti olmayacaq. O zaman biz özümüzlə o Horadiz düzündə başımız üzərindən vıyıltı ilə keçmiş mərmini də aparmışdıq. Və mərmini də göstərərək ona dedilər ki, siz İrana, belə Ermənistana hər tərəfli yardım göndərirsiniz, silah göndərirsiniz, mərmi göndərirsiniz və s. O zaman həmin şəxs indi ölübdür, torpağın qulağında olsun, Rəfsanjanini deyirəm. O deyirdi ki, bunuzu verin, sizə də silah göndərək. Yəni, məsələ bu cür bitdi, amma əsas məsələ odur ki, Heydər Əliyev qətli surətdə bildirdi ki, Xudayfərin körpüsü toxunulmayacaq, suyun altında qalmayacaq. İkincisi də o torpağın öz sahibləri var. Bizim rezamız, bizim icazəmiz olmadan o su bəndi də, su elektrik stansiyası da tikilməyəcək. Yəni, mən Xudayfərin körpüsünə münasibətdə, indi xan neyə deyir ki, ora uzun illər bizim qırmızı xətlərimiz olmuş, tarixi xətlərimiz olmuş və s. Siz o tarixi xətlərə, qırmızı xətlərə münasibətinizi gördükdə, onun Azərbaycanlılara məxsus tarixi abidələrin izlərini itirməkdə bir ustasınız. Bu Təbrizə də aiddir, bu Ərdəbilə də aiddir, Azərbaycanlıların yaşadığı bütün bölgələrə də aiddir. Orada heç nə inkişaf etdirmirsiniz, sənaye müəssisələri tikmirsiniz, əhalini işlə təmin etmək istəmirsiniz ki, nədir, ya insanlar oradan çıxsın, geçsin Tehrana, nə bilim, İsfahana və bu. Bir sözlə, belə açıq formada asimilyasiya siyasəti həyata keçirilir.